Dövlət Təhlükəsizliyi Xidməti ölkəmizin milli təhlükəsizliyinə və dövlət maraqlarına qarşı yönələn terror təxribat və kəşfiyyat pozuculuq fəaliyyəti ilə mübarizə istiqamətində əməliyyat istintaq tədbirlərini davam etdirir. Aparılan araşdırmalarla Əfqanistan İslam Respublikasının vətəndaşı 1990-cı il təvəllüdlü Favzan Musaxanın digər şəxslərlə qabaqcadan əlbir olaraq Azərbaycan Respublikası ərazisində ictimai sabitliyi pozmaq, əhali arasında vahimə yaratmaq, dövlət hakimiyyəti orqanları və beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə partlayış, yanğın və ya digər bu kimi hadisələrlə müşahidə olunacaq insanların həlak olması, onların sağlamlığına zərər yetirilməsi, əhəmiyyətli əmlak ziyanının vurulması və başqa ictimai təhlükəli halların baş verməsi ilə nəticələnəcək terror aktı törətməyi planlaşdırması müəyyən edilmişdir. Məlum olmuşdur ki, adı çəkilən əcnəbi qeyd olunan cinayət əməllərini törətmək niyyəti ilə xarici ölkədən Azərbaycan Respublikasına gəlmiş, Bakı şəhərində yaşadığı müddətdə üçüncü dövlətin ölkəmizdəki səfirliyinin yerləşdiyi ərazinin koordinatlarını müəyyənləşdirmək və terror aktını planlaşdırmaq məqsədi ilə səfirliyin binasının ətrafında müşahidə aparmış, terror aktında iştirak edə biləcək şəxslərin müəyyən edilərək bu fəaliyyətə cəlb olunması, odlu silah və partlayıcı maddələrin əldə edilməsi, bu məqsədlərlə maliyyə dəstəyinin alınması üçün digər şəxslərlə əlaqəyə girərək sövdələşmişdir. يا أخي شو المشكلة؟ أنا أريد الإمارة لكن لا أستطيع. أريد إن شاء الله أنا دائما أريد أول مشاهدة إن شاء الله أرحين جديد وصول في الشغل بعدين إن شاء الله مشاهدة إن شاء الله سيارة موريد إن شاء الله بعدين أنا شو كونسل جري جري كونسل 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 يعني مراكز كبيرة مثلا هو كونسل كونسل جري سفارة سفارة ممكن ما في كبير كثير نقرات ممكن قليل نقرات أنا شو لازم يجي لازم أنا يجي أشوف كيف متى يجي وقته بعدين إن شاء الله ترتيب كيف ترتيب لازم ها إن شاء الله بعدين إن شاء الله ترى لكن عاجل ما في أخي لأن عجلة أنا مشهور كثير يكون في السجن العجلة كثير يكون مشكلات في الفيديو وإقرار وهذا ووصف بعضهم في السجن عشر سنوات عشرين سنوات مشاهدة شو الحين مشاهدة لازم مشاهدة واحد صفر يعني 100 في 99 في 100 مشاهدة حنين مشهور أي شيء لازم استشارة لازم سيارة لازم ملابس رشاشات ما نقول أي شيء لازم بعدين مشكلة كم نفر كم وقت سوق فجر مثلا كيف ترتيب هنا كم نفر كم خير كم داخل كم بعدين مشكلة أنا في لوكيشن أنا مشاهدة كل معلوم أنا مشاهدة سفارة أنا في أخذ في لوكيشن نعم هذا الشارع أخي هذا فندق مسافرين هذا بند ما في وهذا هكذا يمشي هكذا فارق وهذا رقم فارق وهذا الشارع كبير هذا دكان ريستوران كباب هذا لكن أنا أستعمل هذا الفندق ممكن هذا اسم الفندق ما اسم الفندق موجود هو زياد اسم كبير Faktla bağlı Favzan Musaxan Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 28.214.2.1 və 28.214.2.3-cü qabaqcadan əlbir olan bir qrup şəxs halında odlu silah və silah qismində istifadə olunan predmetlərdən istifadə etməklə terrorçuluq hərəkətlərinin törədilməsinə hazırlıq maddələri ilə başlanılmış cinayət işi üzrə cinayət başında saxlanılaraq təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunmuş və barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdir. Hazırda terror aktını planlaşdırılmaqdadır.
planlaşdıran şəxslərin dairəsinin tam müəyyən olunması istiqamətində Dövlət Təhlükəsizlik Xidməti tərəfindən kompleks istintaq əməliyyat və beynəlxalq hüquqi prosedur tədbirləri həyata keçirilir.